Fərxad kəndində daha bir neçə Azərbaycanlının məyitinin qalıqları tapılıb. Dünən bir çox informasiya məkanında da, informasiya portallarında da Ermənlərin 100 məyitimizin I Qarabağ dövründə, müharibəsi dövründə 100 Azərbaycanlının məyitinin qalıqlarını bizə verdiyi haqqında məlumatlar tolaşmışdır. Və Azərbaycan diplomatiyası bu məsələdə bütün əsirlərimizin 4000-dən çox əsərlərimizin və o vaxtdan qirov qalanlarımızın hamısının bir, bir bir birə bir tələyi araşdırılmalıdır. Zaten o gələn 100 meytin qalıqları DNT analizinə verilib, DNT, eləmi, yoxsa DNA, DNT analizinə verilib və onun nəticələri haqqında artıq onların kimlikləri müəyyənləşdiriləcək. <coughs> Xocalı rayonunun Fərrux kəndi ətrafında daha bir neçə Azərbaycanlı meytinin qalıqları tapılıb. Reportun xəbərinə görə, qalıqlar 1-ci Qarabağ müharibəsində Fərrux kəndi və Yüksəkli yolunda gedən ağır döyüşlərdə şəhid olmuş Azərbaycanlılara aiddir. Qeyd edək ki, daha əvvəldə ayrayılıqda 3 yerdə aparılmış qazıntılar zamanı 1-ci Qarabağ müharibəsi zamanı qətllə yetirilən daha bir neçə Azərbaycanlıların, Azərbaycanların qalıqları tapılıb araşdırmalar davam etdirilir. Bu bizim ən strateji və ən yaralı nöqtələrimizdən biri, təbii ki, Azərbaycan dövləti son 30 ildə, 1988-dən bu tərəfə harda bir itkimiz varsa, harda bir qaybımız varsa, harda bir əsərimiz və qilov götürülənlərimiz varsa, onu hamısını birə, birə axtarmağı tapmalıdır. Böyük dövlət olmağın missiyası budur.